Son 30 ildə Ermənistan UNESCO-nun araşdırıcı missiyanın Qarabağa göndərilməsinə maneələr yaradıb. Azərbaycan isə daim təşkilatın missiyasını dəstəkləyib. Bu sözləri Xarici İşlər Naziri Ceyhun Bayramov Türksuya üzv ölkələrin UNESCO üzrə milli komissiyalarının 9-cu iclasının açılış mərasimində video çıxışı zamanı deyib. İclasda Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Qarabağ zonasında mövcud olan paleontoloji abidələrin Ermənistan işğalı nəticəsində dağıdılması və qiymətli meşə ərazilərinin məhv edilməsinə diqqət çəkib. Milli Məclisin deputatı Əhliman Əmiraslanov da bildirib ki, Qərbi Azərbaycan icması Ermənistanda Azərbaycan irsinin qiymətləndirilməsi və bu kimi digər istiqamətlərdə UNESCO ilə əməkdaşlığa hazırdır. Qeyd edək ki, iclasda Türksuya üzv ölkələrin UNESCO üzrə milli komissiyalarının 9-cu dövr sədrliyi Türkiyədən Azərbaycana ötürülüb. Yaradılmasının 30-cu dövrüdür. Fürsətdən istifadə edərək təşkilat.